Salam əziz uşaqlar, hər birinizi xoş gördük. Bugün sizə Azərbaycan dili 2-ci sinif 1-ci hissədən qohumlar mövzusunun ev tapşırığını izah edəcəm. Vaxt itirmədən keçid alaq mövzumuza. 1A. İzahlara uyğun sözlər yaz. 1-ci. Atanın, ananın, anası. Əlbəttə ki, bu nənədir. Atanın qardaşı, atanın qardaşı. Əmi. Atanın bacısı, atanın bacısı. Bibi. Atanın, ananın atası. Təbii ki, bu babadır. Ananın bacısı, əlbəttə ki, xala. Ananın qardaşı isə təbii ki, dayı adlanır. B tapşırığına baxırıq. Sxemin köməyi ilə cümlələri tamamla. 1-ci. Ramiz Samirin dayısıdır. Samirin anası Ramizin, əlbəttə ki, bacısıdır. Aydın Samirin əmisidir. Samirin atası Aydının, təbii ki, uşaqlar qardaşıdır. Sevil Samirin xalasıdır. Samirin anası Sevilin, əlbəttə, bacısıdır. Bugünkü mövzumuz bu qədər. Sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.